Mən bu yaxında bilmişəm ki, bizdə magistratura jurnalistika qəbul olmaq üçün burada da qabiliyyət imtahanı verilməlidir. Bundan əcayıb, bundan eybəcər bir şey yoxdur. Jurnalistika fakültəsinə o vaxt bilməm necə çox təəkkidlə falanmam qabiliyyət imtahanı salıblar. Bu tamamilə artıq və mənasız bir şeydir. Heç kim həkimə qəbul olanda onda o keyfiyyətləri görmür və formalaşdırmır. Jurnalist gəlməlidir, bu adam duymur. Biz qabiliyyət imtahanında nə edirik? Gəlin abituriyentlərə inşə yazırıq. Mən vətənim gözəldir, təbiəti qəşəngdir, falan oturup belə bu fantaziyalarla yazı yazmaq bu filoloji bacarığıdır. Bu jurnalistika duyumu deyil. Ona görə buranı o qabiliyyət imtahanının ləğv eləmək lazımdır ki, cəmat axınla gəlsin jurnalistika fakültəsinə. O digərlərin hüquqlarını məhdudlaşdırmaq olmaz. Bəzən yaxşı deyək ki, qabiliyəti var, amma o qabiliyyət imtahanı götürən adamın özünün qabiliyyəti yoxdur. Özü üç o abituriyentin səviyyəsində dünya görüşü yoxdur. Yəni söhbət müəllimlərdən gəlmir, burada kənardan adamlar dəvət edirlər. Mənə bu təşkilatdan, o təşkilatdan onların səviyyəsi şəxsən məndə ciddi şübhə doğurur. Ona görə bu tələbələri o cür adamların əlinə vermək olmaz. Onlar nə hansı haqqından bu tələbələri deyir ki, sən bu universitetə qəbul oluna bilməzsən.